Tunisdə yenidən siyasi böhran baş qaldırıb. Prezident Kais Saidin başnazir Hişam Əl-Məşişi istifaya göndərməsi, parlamentin işinin dayandırılması və deputatların toxunulmazlığının ləğvi barədə qərarından sonra paytaxtda ordu yer edilib. Zirehli texnika və hərbçilər parlamentin qarşısını kəsərək spiker Rəşid Əl-Qanuşi, onun müavini və bir qrup deputatın ali qanunverici orqanın binasına girməsinə icazə verməyib. Ən nəhda partiyasının sədri olan spiker Rəşid Əl-Qanuşi parlamentariləri səlahiyyətlərindən istifadə edərək öhdəliklərini yerinə yetirməyə çağırıb. Onun bu çağırışından sonra qərarın tərəfdarları ilə əleyhdarları parlament binası qarşısında toplaşıblar və polis əməkdaşları tərəflər arasında yaranan qarşıdurmaya son qoymaq üçün güc tətbiq etməli olub.